Yaya doğru turizm sektorunda canlanma ola bilər. Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə bildirib ki, dünyanın bir çox ölkəsində, eləcə də Azərbaycanda koronavirusa qarşı peyvəndlənmənin sürətlə həyata keçirilməsi sərhədlərin açılmasına imkan yaradacaq. Ümumən gözlənilirdi ki, də, ilin ikinci yarısında getmə və gəlmə turizmi müəyyən dərəcədə canlandıracaq. Əlbəttə ki, bununla bağlı biz xüsusi platformalar, xüsusi məhsullar, marketing kampaniyası, təbliğat kampaniyası və s. planlamışıq. İndi sərhədlərin açılmasından asılı olaraq, yəni biz onu tətbiq edəcəyik və etməyəcəyik.